Bakıda oğurluq hadisəsi baş verib. Oğurluq etdiyinə görə tutulmuş Bayramovun ətrafında Sabunçu rayon polis idarəsi 12-ci polis şöbəsi əməkdaşları tərəfindən aparılmış əməliyyat tədbirləri ilə onun iyul ayının 23-də rayon ərazisindəki evlərin birindən 15 min manat dəyərində qızıl zinət əşyaları, evin qarşısındakı avtomobilindən isə 700 manat pul oğurladığı da müəyyən edilib. Faktlarla bağlı cinayət işi açılıb.